Amerika hökumətini, daha doğrusu Biden hakimiyyətini İlham Əliyev Afqanistandan çıxanda o oradakı onlarla əməkdaşlıq eləyən adamları taleyin ümidinə buraxdı. Bu naxələfli idi, naşükürlü idi. Afqanistandan ki çıxdı Amerika qoşunları. Orada Amerika ilə həmkarlıq eləyən, işbirliyində olan adamları taleyin ümidinə buraxdığına görə İlham Əliyev Biden hakimiyyətin tənqid elədi. Bilmirəm Amerika kimi orada taleyin ümidinə buraxıb, kimi buraxmayıb. Hər halda mənim məlumatıma görə istər Avropa, istər Amerika kimin ki həyatı orada təhlükədə idi, məhz onlarla, koalisiya qüvvələrlə əməkdaşlığa görə onların özlərinə də, ailələrinə də ölkədən çıxıb qərb ölkələrinə yerləşməsinə şərait yaratdılar. Vizaların aparılmasının təhlükəsizliyin. Amma hətta belə olubsa belə tənqidə layiqdir. Amma İlham Əliyevin bu gün o çıxış eləməsi məndə gözəl bir təbəssüm yaratdı. Çünki bunun dostun, qardaşın elə bu müsahibəni verdiyi anda Maduronu fələyin çarxına çəkirdilər. New Yorkda çıxartmışlar məhkəmə önünə. Və İlham Əliyev bu müsahibədə, bu müsahibəyə qədər nə özü, nə ətrafındakılar, nə də 700 minlik Yap ordusu çıxıb Maduronun müdafiəsinə bir kəlmə demədilər. Deyə bilərsiniz ki, nə əlaqə? Maduro, İlham. Əlaqə ondan ibarətdir ki, ey siyasətlə o qədər maraqlanmayan dostlar, Maduro və İlham Əliyev qoşulmayanlar hərəkatının iki qanadları idi. Bu qoşulmayanlar hərəkatı bu qanadlar sayəsində göyün ənginliklərində süzürdülər. Orada süzürdülər, hayıl-mayıl olurdular, Qərbin əleyhinə, Amerikanın əleyhinə, imperialist Qərbin əleyhinə bəyanatlar yağdırırdılar, yıxıb sürüyürdülər. Onları işğalda, başqalarına qarşı hörmətsizlikdə ittiham edirdilər. Və İlham Əliyev qoşulmayanlar hərəkatının rəhbərliyin Maduronun müqəddəs əlindən qəbul eləmişdi. Mən paylaşmışam o videonu. Alqışların, təbəssümün müşayiəti ilə Madurodan qoşulmayanlar hərəkatının sədrliyin qəbul etdi və 2 dönəm ona rəhbərlik elədi. Və İlham Əliyev çıxışlarında bu qoşulmayanlar hərəkatının matah bir şey kimi, böyük bir şey kimi dünyanın diqqətinə çatdırırdı ki, BMT-dən sonra ikinci ən böyük təşkilat bizik, bizə xüsusi status verilməlidir və s. Gəldilər bunun qoşulmayanların qabaqda gedən İlhamkini birin yatağından arvadı ilə bir yerdə tutub qulaqlayıb apardılar Amerikaya. Və İlham susur. Susur. Amma Amerikanı ittiham eləyir, Biden dövrünü ittiham eləyir ki, siz orada Afqanistanda sizlə əməkdaşlıq eləyən adamları niyə taliyin ümidinə buraxdınız? Sən niyə Maduranı taliyin ümidinə buraxdın? Dəmir yumruq. Heç olmaya Sovqatdan falandan göndərə bilirsən ona. Heç olmaya Madura cəhənnəm. Bol-bol danışdığın müqəddəs ailə dəyərlərin üstün tutub dünən görüşdüyün Amerikan heyətinə, bugünkü televiziyalara bir kəlmə deyə bilmirsən, Maduranı tutubsuz. Olmuyor onun ömürgün yoldaşın birinci xanımı bıraxın azadlığa deyə bilməz. Mümkün deyil.